Tevyerçing Bal mahnısı ilə qısa zamanda şöhrət qazanan müğənni Miley Cyrus daha bir qalmaqallı açıqlama verib. Aktyor Liam Hemsworth-dan ayrıldıqdan sonra lezbiyan münasibət yaşayan Miley yenidən kişi ilə sevgili olub. Keçmiş sevgilisi Caitlyn Carter ilə münasibətinə son qoyduqdan sonra özünə yeni sevgili tapan Miley şəxsi həyatı ilə bağlı etiraflar edib. O bildirib ki, kişilər onu incitdiyinə görə lezbiyan olmaq qərarına gəlib. Lakin indi münasibətdə olduğu şəxs onun düşüncələrini dəyişdirib. Mən hər zaman düşünürdüm ki, gey olmalıyam. Çünki elə bilirdim, kişilərin hamısı pis xarakterdədilər. Amma bu doğru deyilmiş. Qızlara səslənərək deyirəm ki, bu səbəbə görə gey olmağa ehtiyac yoxdur. Ətraf yaxşı oğlanlarla doludur. Sadəcə düzgün insanı tapmaq lazımdır. Yuxarıda qeyd olunan sözləri deyən Miley şəxsi Instagram hesabında sevgilisi ilə qeyri-etik şəklini yayıb.